işğalçı Ermənistan rejimi ilə sülh yoxsa müharibə? Məncə müharibə olsa daha yaxşı olar. Niyə? 25 ildir, 27 ildir sülhlə yaşayırıq da, torpaqlarımızı ala bilmirik. Müharibə olsa daha yaxşı olar məncə, torpaqlarımızı qaytarmış olarıq. Müharibə ancaq. Niyə? Sülh ola bilməz, yaddan çıxarmaq lazımdır, bəs 20 yanvarı, Xocalını. Şükürcə. O yaddan çıxaran insan ancaq sülhü deyə bilər. İşğalçı Ermənistan rejimi ilə sülh yoxsa müharibə? Müharibə. Səbəb? 25 ildir vermişik də, əgər sülh yolundan qayıtsaydı, bu vaxta kimi qayıdardı. Rəhmətli Elçiməyin bir sözü var, Quran oxumaqla donuz çıxmazlar çölə, həmin söhbətdə elə. Belə ki, bizim torpağın 20% işğal altındadır. Yəni, torpaq, bilirsiniz də, o müqəddəs amillərdən biridir. Torpağı əgər sülh yolu ilə geri vermək istəmirlərsə, təbii ki, müharibə yolu ilə alacaq, inşallah. Belə də ki, bunlar 20 ilə yaxındır, o Minsk qrupunun üzvləridir, həmsədirlərdir və s. və ilaxır. Gəlirlər, gedirlər, bizim ölkənin pılın basıb yeyirlər, nə sülhün xeyrinə ümumiyyətlə də o sülhün bərqərar olması üçün o istiqamətə bir iş görmürlər. Ermənistan da təbii ki, torpağı vermək istəmir sülh yolu ilə. Məlum məsələdir ki, tək yol qalır müharibə üçün. Mən 100% bilirəm ki, yəni əminəm ki, Azərbaycan xalqının içində elə oğullar var ki, yaşından, irqindən, mənsubiyyətindən, millətindən asılı olmayaraq, yəni Azərbaycanın işğal olunmuş torpaqların geri qaytarmaq üçün əlindən gələn hər şey eləyərlər. Bu qədər. Müharibə əlbəttə. Niyə? Çünki müharibəsiz onu qaytara bilməyəcək. Müharibə. Niyə? Çünki onlar bizdən müharibə eləyiblər. Biz onlara sülh olaraq açmışıqsa öz torpaqlarımızı, onlar müharibə eləyib əlimizdən aldılar. Ona görə müharibə. Qalsa Ermənistan rejimi ilə sülh yoxsa müharibə? Məncə sülh. Səbəb? Çünki bəs sizə bu qədər qan töküldü. Məncə qandan ucu torpaq doyub. Müharibə yolu ilə olsa da azadlıq hər şeydən üstün. Müharibə daha üstün. Məncə sülh olmalıdır. Çünki yəni hər bir problemin öz həlli yolu var. Yəni məncə bu problemdə öz həlli yolu tapılacaq. Yəni məncə yəni onların bizə tərəfdə soyqırımları nəzərə alsaq, müharibələr nəzərə alsaq, insan öldürmələri nəzərə alsaq, düzdür, onlar özlərinə görə ona cavab verəcəklər. Lakin məncə bizim o addım atmamız elə də düzgün olmaz, sülh yolu olmalı. Çünki müharibə o demək deyil ki, biz qazanacağıq. Biz ona inanırıq sadəcə. Amma o demək deyil ki, biz qazanacağıq. Ola bilər ki, onlar da bəzi yenə cinayətlər törətsinlər, bizə ziyan vursun, ekonomiyə düşülə bilər. Yəni bu səbəbdən məşəhərləşirəm ki, sülh yəni yolu ilə davam etmək daha yaxşı bir vəziyyətdədir. Yəni ümumiyyətlə fikrində varmış ki, hər hansı sülhlə hər hansı bir yolda torpaqları geri qaytarmaq. Yəni mən fikirləşirəm ki, o yolda məsələn 100 cür yol ola bilər. Pəsi o yəni bilməsən ki, hansı yolda gedirsən və yolun nəticəsini bilməsən. Sonunu görmədiyin yolu, ümumiyyətlə yolçu olmaq düzgün deyil. Yəni elə yola girməlisən ki, sonunun axırında inam qazanc ola biləcəyini bilirsənsə o yolu getməlisən. Məncə belə Qarabağda olan tökdüyü qanınızadı fikirləşsi, mən istəyərəm müharibə olsun. Özü bir dəqiqə sabah desin ki, prezidentimiz desin ki, müharibədir. Günü sabah mən gedərəm. Amma belə anaların, bacıların göz yaşım fikirləşəndə adam istəyir ki, sülh olsun. Mən istəyərəm müharibə olsun. Torpaqlı almaq üçün müharibədən başqa belə baxıram, çıxış yolu yoxdur. Gör neçə ildir keçir üstünə, elə bu gün alacaq, sabah alınacaq, bu gün alacaq, sabah alınacaq. Elə heç bir şey, səs-soraq yoxdur. Müharibə olsun.